Sumqayıtda İran vətəndaşı tərəfindən kuryerliyə cəlb olunan şəxsdən 50 kiloqram narkotik maddə aşkarlanıb. Polis həyata keçirdiyi əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunan Sakit Musayev saxlanılıb. Narkotiklərin dövriyyəsini təşkil edən şəbəkənin əsas üzvlərindən biri olduğu təsdiqlənən Sakit Musayev üzərindən və evindən heroin, tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş marixuana, tiryək və metamfetamin aşkarlanaraq götürülüb. Hazırda onun barəsində cinayət işi başlanıb və həbs imkan tədbiri seçilib. Sakit Musayevin üzvü olduğu narko şəbəkənin digər üzvlərinin müəyyənləşdirilməsi və onların məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam edir.